Milyonlarla tamaşaçını ekran karşısına kilitleyen akşam şovu 5'te 5 yine de öz ampulasında. Akşamınız hayır olsun değerli televizyon tamaşaçıları. Anonslardan artık her bir kez bura yığışdı və ekran qarşısında tamaşaçılarımızı cəlb etdi. Həmin o müğənnilər və bugün gözəl bir şoya yenə də tamaşa edəcəksiniz. Baxacağınız proqram axşam evdə dincələcəyiniz və hətta qonaq gedib televizor açıb rahat bir efirə əylənə biləcəyiniz bir efir adı 5-də 5-dir. İllərdir sizin mavi ekranınızda bir coşku gətiririk, bir sevinç hissi gətiririk dəyərli televiziya tamaşaçıları. Artıq bizdə elçilik rubrikası artıq neçə aydır start götürüldü və hər kəs söylüyür ki, elçilik, elçilik, axırı necə olan bir elçilik, anamız başını belə qalıb, deyir görən nə olacaq, hə, yoxsa yox. Söz vermişsən, nə söz vermişəm? Əsas bəy sevsin. Bəy sevəndən sonra mənə elə gəlir, hər şeyə çarə var. Bir də əsas ana sevsin, qaynana. Onda hər şey mənə elə gəlir, yaxşı olar. Sevilə elçi düşmüşdü, bəyimiz yenə oturub buradadır. Qalstuklu qardaşımız Həzirət. Bugün zəng çaldı, bəy də tələsir, ana da tələsir. Mənim bütün günü yığırlar, nə oldu zar, nə oldu? Dedim, bircə gün qalıb, sabah. Sabah hər şey açılacaq və hər şey bəlli olacaq. Və hörmətli, dəyərli televiziya tamaşaçıları, biz artıq belə bir sorğu təşkil etdik. Bu hələ instrumental ifaçılar arasında bir sorğudur. Sonra keçəcək bu müğənnilər arasında. Telefonlarımız dayanmadı. Telefonları söndürdük. İndi Instagrama keçirik. 5-də 5-in official səhifəsinə bu 4 nəfərin adını kim yazsa oradan da biz seçiləcəyik. Hələ ki, birinci yerdə... Nofəl idi, amma Elman müəllimə keçdi bugün. Niyə alqış çox etmədiniz? Bir gürültü alqış ediniz. Amma hələ bu o demək deyil. Bugün Instagrama keçid edəndən sonra biləcək ki, hansı instrumental ifaçı daha sevilir və birinci siz edəcəksiniz. Xalqın seçimi əsasdır. Yəni, həmişə deyirik, xalq seçir bunu və biləcəyik. Dünənə qədər Nofəl idi. Rafiq müəllim çox az səs toplayıb. Rəhman müəllim belə. Amma çoxluğu bugün hələ ki Elman müəllimdədir. İnşallah sabah bir gün, birinci günü açıq bəyan edəcəyim, söyləyəcəyim ki, bu artıq sorğuda birinci filan-filan kəsdi. Dəyərli televiziya tamaşaçılarım, sonra keçəcəyik müğənnilərə. Məsələn, filan müğənni. 4 dənə müğənni seçəcəyik. Yenə də onları birinci edən sizlərsiz. Sonra aparıcılara keçəcəyik. Hə, bir dən yenilik eləyək. Səni də edəcəm. Yox, mən buradayam da daim. Sən nətər burada? Elə birdən sonra başlayarsan da. Nətər birdən sonra başlayarsan? Bu da sənə gündə birini dəyişirsən. Yox. Orkestr deyirsən, o da ayrıca yenib, sən də... Onu... Nə fərqiniz var, sən seçilməlisən qaraların içində. Yox, biraz ərköyünlü eləyir, nə eləyir? Hə. Əlini əvəz eləyir. Əl Səni vursa yaxşı olar, sirkələnirsən nəsə belə. Son günlərdə görürsünüz tamaşa sularımız, nəsə başqa oddalovlu ifa edir. Keçid edək anonsa, sonra qaydarıq studiyamıza. Çox uzun olmayacaq, alqışlarınızla. Əli əyağı düz olan oğlana zaval yoxdur. Necədir? Hamı qız qaçırtmanı çox sevdi. Göncə qız qaçırma xidməti. Hamı qız qaçırmaya baxdı. İlin ən baxımlı filmi də qız qaçırtma oldu. Qaçırtdı qızı! Apardı qızı, apardı! Xəzərin ən baxımlı 5-də 5-inə elə ən baxılan filmin heyyəti gəlir. Bunlar da gəlirlər mıxlarlar, ində aparırlar bastırmağa. Ha, bəs bilmirdin, ruslar yasda mıxlayırlar. Damla, Nicat Həsənli, Kənan Yusif gələcək və görün nələr olacaq, nələr. Milyonları sevdirən, özünə qarşı bir sevgi gətirən və çox saylı tamaşaçıların xaişi ilə yenə də bizdə bugün Damladır.
Hoş gelmişsin Damla. Çok teşekkür ederim. Ben de hoş gördüm sizi, musikçilerimizi, burada bizi izleyen konaklarımızı ve değerli tamaşaçılarımızı. Eyleş Damla. 18'de görüşmedim sizinle. Nece oldu 18 keşit? Nece oldu? Ne şükürler, değişti? Yoksa öyle eyni. 30 gün 30'da toyda. Yok. Bütün günü yollarda. Bütün günü teyarelerde. Bəli, ilin əvvəlini elə qarşıladıq. Daha doğrusu ilin sonunu, keçən ilin sonunu. Qaşa-qaş oldu. İli hələ yeni başlamışıq. İnşallah qarşıdadır işlər. İnşallah 18-ci il yaxşı başladı. Şükür olsun Allah'a. Və düşərli olacaq sənin Amin içində. İnşallah. Hamımıza düşərli olsun. Hamımıza uğur gətirsin. Damla. Can. Kimi plastik cerrahi əməliyyatı etdirir, burnu qaldırır. Aha. Amma səndə qalxma olmadı. Məndə Yoxsa... əməliyyat olub, burun əməliyyatı keçirmişəm. Yox, özün burnunu qaldırmadın belə göylərinə. Yoxsa hələ, yəni... Zaur, mən... Sadəliyin axıra qədər gedəcək, yoxsa elə yarımçıq? Bilirsiniz, mən hər zaman Allaha onunla dua edirəm ki, daha doğrusu. Allahım, mən zirvəyə qalxacam. Və o zirvədə əzizlərimi, doğmalarımı, dostlarımı itirəcəmsə, mən o zirvəni istəmirəm. Akçəyimdən gözəl bir çiçək edəndə apararsınız. Ay, çox gözəl çiçəklərdir. Emir qardaşımıza gözəl. Təşəkkür edirəm, çox sağ olun. Təşəkkürlər. Çox sağ olun. Damla xanım, çiçək verən çox olar sizdə. Əlbəttə, konsertlərdə, tədbirlərdə, efirlərdə hər zaman çiçək yağışına tutuluruq. Və çiçəyim deyənlər çoxdur, çiçəyim ol, yaxşı. Yox, elə bir şey yox. Yoxdur. Yox, o qədər şanslı qadın deyiləm. Niyə? Nə bilim. Toya gedəndə həm oxumaq üçün, həm də oynamaq üçün pul alırsınız. Çünki baxıram ki, bəyin gəlinin qabağında bir şıdırğı vurursan, gəl görəsən. Bu ürəyin açılır toyda, yoxsa? Bəzən elə cütlüklər olur ki, bəzən elə toylar olur ki, toy o qədər şən keçir, toy o qədər maraqlı keçir ki, özümüz də... Bəli, özüm də zövq alıram o toydan. Gürcü mahnısına bir oynayırsan, əl qaldırmışsan. Bəli, olur, elə hallar da olur. Amma oynamağa görə pul almaq, vay vay, bunu kim icad edib, ay zavr, yalan söhbətdir. Nəyi? Oynamağa görə pul alıram. Yox, yəni deyirəm ki, əziyyət çəkirsən, yox, elə bir şey. Yox, elə bir şey yox. Damla, yaxşı, belə deyək, həm gözəl müğənnisən, onu bilirik, amma da belə son vaxtlarda artıq qız qaçırtmaya görə, filmdə yaratdığın obraza görə səni aktrisa da adlandırmaq olar, yoxsa? Düzdür, mən özümə heç bir zaman aktrisa demərəm, çünki bu işin peşəkarları bunu daha gözəl bacarırlar. Bilmirəm, filmdə rejissor işi güzdə oldu. Bilmirəm Sevil Sevinç, bilmirəm Damla, bilmirəm aktyor heyəti, bilmirəm senarist. Burada hər kəsin əziyyəti var. 25 gündə 80 min baxış oldu. Bəli, senaristin burada böyük rolu var ki, çünki bu cür güclü senari yazılmasaydı. Fariz, bir alqış eləyə Farizə. Bəli, Farizə xayiş edirəm. Çünki senari güclü olmasaydı, senari güclü olmasaydı və hər şey qalsın bir tərəfə, sərmayə yatırılmasaydı və bura güclü komanda cəlb olunmasaydı, bu iş alınmazdı düşünürəm. Qız qasırtma 2 də olsa, mənə elə gəlir bu qız ürə seviləcək. 100% seviləcək. Çəkilə biləcəksən yenə filmə, yoxsa? Niyə də yox, mən şirkətin rəhbəriyəm, mənsiz film olar. Rəhbər mənəm. Şirkətin böyüyü mənəm. Göstərişi mən verirəm. Əlbəttə ki, mənsiz film olmaz. Damla Pərviz məsələsi bitdi 2017-də. İndi təzə Damla və... Nicat məsələsi ortalığa çıxır. Bəli, Nicatla biz artıq 10 ilə yaxındır dostuq. Aha. Demək olar ki, son illər biz görüşürdük, amma səhnə fəaliyyətimiz bərabər deyildi. Yəni, bir yerdə oxumurduq, bir yerdə deyildik. Amma son dönəmlərdə biz iş şənliklərində çox rastlaşırdıq. Və dedim ki, Nicat, gəl bərabər əl-ələ tutaq, iki dost. Dostluğumuzu daha da... Üzü küləyə. Bəli, daha da möhkəmləndirək. Niyə də olmasın ki... Subaydı qardaş? Xeyr, evlidir. Onda üzü küləyə çox gedə bilməyəcəksiniz. Çünki orada fırtına olacaq, qar olacaq, dizə qədər. Yox, xanımını tanıyıram, çox gözəl insandı. Ailəvi dostluğumuz var. Damla xanım, obrisini də xanımı tanıyırdı. Gördünüz necə ayrıldınız hər hansı bir tərəfə? Valla, kim hansı məqsədlə nə istiqamətə yozur yosun? Valla, mənim heç kimin nə ərində, nə sevgilisində, heç kimin heç nəyində gözüm yoxdur. Nica deşid. Xanımı deşidir, yəqin efirdən. Yox, xanımla çox, yəni, həqiqətən də telefon vasitəsilə belə səmimiyyət var, yəni, qəti başqa bir şey ola bilməz. Tutacaq mı bu duet biz? Duet yazdırmamışıq. Yox, yəni, bugün artıq efirdə biz onu təqdim edəcəyik tamaşaçılara. Bilirsiniz, hər şey qismətə bağlıdır, şansa bağlıdır. Yəni, özünüz dünya görmüş bir xanımsınız. Mən düşünürəm ki, Nicatın imzası olacaq, bəli. Öz dəsti xətti olacaq, inşallah. Bir yerdə kömək edəcəksiniz. Bəli, əl-ələ tutub
Bir ne içindi? Bir insan ne için yaranıp yardım etmeye için kömeli? Tamam, duyatı isteyen olup seninle kimse Damla oxuyaq beraber. Kimler isteyip tanınanlardan? Yoxsa cavanlardı? Cavanlar daha çoxdular. Tanınmak isteyen cavanlar daha çoxdular. Ya məşhur sənət dostlarımızdan da kim də Elnarla inşallah gözlənilir. Xəyilovla. Bir də var bir ki məşhurlar. Popülərlərdən kimlərini oxumaq istəyirsən duyat? Azərbaycanda. Azərbaycanda. Türkiyədə də olsun. Türkiyədə istəyirəm Azərbaycanda yani kimden istesem okuyabilirim yani. Aha, kimden istesem okuyabilirim deyir. Bəli. Ama Türkiye'de Fərhad Göçər. Nəsə belə Türkiye'ye meyilliyim var. Eşitmişim nəsə belə olacaq nələrsə, proyektlərinin var. Yox, qətiyyən belə bir proyekt yoxdur. Nə pul tökmək istəmirsən? Nə proyekt var. Pul tökməkdən söhbət getmir. Tutmamaqdan. Elə bir şey qorxusu da yaşamıram. Çünki inatkar insanam. Bir şey istədimsə onu edərəm. Evi, eşiyi, maşını hamısı satıb? Yox, ağılsız qadın deyiləm. Aa. Yox, ağılsız qadın deyiləm ki, yəni oturum, illərlə nəzər çəkdiyim evimi, eşiyimi satım gedim ki, orada məni kimsə tanıyacaq. Yox. Amma Allahın köməkliyi ilə müəyyən bir zamandan sonra ola bilər. Yəni planımda belə bir şey yoxdur. Hər aşığın bir dövranı olduğu kimi Damlanı neçənci ilə qədər Damla olaraq hələ gürültü alqışlayacaqlar. Valla hər şey zaman göstərər, həyat göstərər. Okean olar deyə. O Allahın yazısıdır, o Allahın qismətidir. Damla okean olar. Bilmək olmaz, bəlkə valla bir ilə iki ilə heç kəs sabahından sığortalı deyil. Ona görə hər zaman bu xarakterimi, bu statusumu qoruyub saxlayıram ki, həyatdır, bu eniş ola bilərsə də, nə zamansa, ola bilərsə də. Yəni, mənə deməsinlər ki, vaxt var idi saymırdın, adam yerinə qoymurdun, heç özü bizə sığışdırmırdın, yaraşdırmırdın. Ona görə 7-dən 77-yə hər kəs də bunu təsdiq edə bilər ki, əvvəlki dostlarımla hələ də o münasibətlərimi davam etdirirəm və neçə ildir eyni komanda ilə çalışıram. Damla xanım, burada bir neçə görüntülər olacaq, müğənnilərin şəkilləri. Bəli. Və dürüst xanımsınız, olanlar olduğu kimi söyləyəcəksiniz. Bəli. Bu müğənnilərdən hansı plastik əməliyyat keçirib, onu söyləyəcəksiniz. Əgər bilirsinizsə, birinci görüntünü təqdim edək. Görür. Bu kimdir? Zülfiyə xanım, Xanbabayeva. Xanbabayeva, Zülfiyə. Oxşamadı. Cərəhə əməliyyat keçirib. Burun korreksiyası hiss edirəm, amma şəkillər bəzən photoshopla işlənilir. Hə, yoxsa yox? Burunda korreksiya olunub bəli. Burunda. Bəlkə də yanılıram. Amma məncə, Röyə xanımda bəli, burun əməliyyatı olub. Bir tək burun əməliyyatı. Keçid edək. Bəli, Günayla bizim həkimlərimiz hətta eynidir, burun həkimimiz. Keçid edək. Faik Ağayev burun əməliyyatı keçirib. Sonra? Sevdə xanım məncə əməliyyat keçirməyib. Olmayıb, heç bir plastik əməliyyat. Olmayıb, məncə. Mətayət xanımda, bəli, burun və dodaq. Dodaq. Bəli, gel. Aha, sonra? Mamamda, bəli, burun əməliyyatı olub. Yenə var? Nadir qafar, məncə yox, əməliyyat keçirməyib. Heç bir əməliyyat keçirməyib? Yox, mən belə düşünürəm, əməliyyat keçirməyib. Bir neçə əməliyyatlar keçirib. Rəqsanə xanım bunu dammır, efirdə də hər zaman deyib ki, bəli, mən bir neçə əməliyyat keçirmişəm. Burun, dodaq, ayaqda, bəli, təbii ki, olub. Ayyu xanım, yox. Keçirməyib. Keçirməyib. Yox, Təli xanım təbii idi olduğu kimidir. Bitti. Yəqin heç bir müğənnimiz də bundan inciməz. Burada nə bir şey var? Qətiyyə, mən özümə deyirəm, mən burun əməliyyatı keçirmişəm. Yəni, burada danılası bir şey yoxdur. Hər birimiz, istər öz şəxsi Instagram səhifələrimizdə belə həkimlərimizə minnətdarlıq belə edirik. Burada ayıb bir şey yoxdur. Adi evdar xanımlar belə əməliyyat keçirirlər. Bir insanın nəyəsə kompleksi varsa, onu aradan götürmək bu ayıb bir şey deyil, mən düşünürəm. Amma divamız Aygün Kazımova hər dəfə hətta plastik əməliyyat keçirəndə onu görüntü şəkilində də göstərmişdi. Səmimi xanımdı, ona görə olduğu kimidir. Olduğu kimi xanımdı. Bəli, necə varsa odur. Bəli, mən əməliyyat keçirmiş, bunu danmayan bir insandır. Çoxu danır, yəni bunu izlədir. O dolça bürcüdür, dolçalar elə olur. Buradan Aygün xanıma salamlar çatdırır. Bəli, salam verir. Bütün müğənnilərimizə salamlar çatdırır. Bəli, bütün sənət dostlarımıza salamlar. Gəlir Nicat, soyadını bilirsən. Bəli, Həsənli.
Nicat Həsənlini dəvət edək. Bugündən artıq damların duet ortağıdır. Nicat, xoş gəlmişsən. Çox sağ ol, Zahir bəy. Təşəkkür edirik. İlk öncə bütün televiziya tamaşaçılarını buradan salamlayırıq. Hər birinizə xoş gəldik. Xalq ulduzunda? Bəli, bəli. Neçənci yerdə idin orada? Xalq ulduzu bir müsabiqəsində 10 həftədən sonra müsabiqəni tərk eləmişəm. Damla ilə necə dostluğunuz oldu? Zahir bəy, Damla ilə artıq 10 ildən çoxdur ki, Bəs 10 ildən niyə oxumadınız, elə gəldiniz günü bugünə? Qismət bugünə imiş. Kim dedi siz, yoxsa toylarda nəsə bir gördünüz alınmaz? Yox, toylara düşürdük bir gəl. Gördünüz, yəni sizdə uyğunlaşır, duet maraqlı alınır, ha adamlar? Burada birinci növbədə xarakter uyğun gəlməlidir. Çünki xasiyyətlərimiz bir-birinə çox yaxındır. Düşünürəm ki, bu baxımdan, yəni xasiyyət baxımdan da bizim yoldaşlığımız alınır. Duet ümumiyyətlə sənə kömək edir, yoxsa səni... Zaur, duetim bir tək mənim olub, Elnar Xəlilovdan olub. Tamaşasıya sevdirirsən, sonradan da axırı yaxşı olmur. Valla, mənim heç kəsdən, hər kəs də bilir ki, bir problemim yoxdur, bir sözüm çəp gəlməyib, heç kəsdən bir aramda bir incikliyi olmayıb. Mən Pərviz bəylə də bugünkü gündə o səmimiyyət davam edir. Sadəcə başqa bir xanım ifaçı ilə bunu davam etdirməkcədə və mən buna çox sevindim. Çünki mən Türkiyənin xətirini yollar qədər çox istəyirəm. Türkiyənin çox yaxşı qızdır. Allah yolunu açıq etsin. İzləyirəm və uğurlarına çox sevinirəm. Sağ olsun Pərviz ki, Türkiyənə dəstək olur. Bundan gözəl nə ola bilər ki? Çünki Pərviz özü çox gözəl bilir ki, yəni Damlayan oxudu, oxumadı. Nə bunun Pərvizə mənə ehtiyacı var, nə Damlanın Pərvizə ehtiyacı var. Qoy elə gənclərə dəstək olsun. Bu nə gözəldir. Digər bir aktyorumuz gəlir qız qaçırtmadan. Bütün kino teatrlarda yenə də biletlər satışdadır. Dostlarınızla, sevgilinizlə, ailənizlə bircə gedib tamaşa edib, əylənib güləcəyiniz bir filmdir və Kənan Yusif gəlir alqışlarınızla. Kənan, keyfin, əhvalın necədir? Şükür Allah, siz necəsiniz? Filmdən çox daha çox tanındın, yoxsa filmə qədər tanınırdın? Ola, təbii, biraz tanınmışlıq var idi, amma film daha artırdı yəqin ki, o tanınmışdı. Aha, nə deyə müraciət edirlər küçədə sənə? Filmdən bəzi epizodları vurguluyurlar, bilmirəm, burada necə deyim onu. Yəni bu cürə? Bəli, bəli. Təzə bir filmə dəvət olundu bu filmdən sonra? Yəni, bir köməkliyi oldu sənə ki, qız qaçırtmada qəşəng oynurdu, aktör çağıraq filan filmə. Yəqin ki, olacaq, çünki filmin səs sədası çox oldu. Özünüzə bilirsiniz, artıq 80 min izləyicini keçib. 25 gündə. Bəli, bəli. Yəni, çox yüksək göstəricidir bir film üçün. Kənan, neçə çəkilmişdin filmə, maraqlıdır? Onu deməyim də. Damla, sən pul aldın? Yox, məndə elə də böyük bir... Rol deyildi. Yəni, uzun müddətli, uzun zamanlı bir rol deyildi. Ayrıca mən qanarlardan özüm imtina etmişdim. İmtina etdi, bravo, valla. Mən özüm imtina etmişdim, əli. Yox, mən imtina eləməmişdim. Sən eləməzsən, qardaş, sən eləməzsən. Ən çox filmdə pul alan, qanarlar alan kim oldu? Valla, mən o bizlərin pulu ilə bir o qədər maraqlamadım. Aktyorlar maşallah, indiki vaxtda qəşəng pul qazanır. Valla, Allah özlərinə qismət etsin. O vaxtlar, yəni o filmlər çəkilmişdi, yəni Sovet dönəmində kinostudiyanın istehsal etdiyi filmlər orada. Yəni, çox tələ qədər pullar, amma indi maşallah aktyorlara dəyər, qiymət və yaxud ona ayarlan qanaral daha da çoxdur, məbləq baxımdan çoxdur. Yavaş-yavaş yaxşı olur, yəni nəyi pis ki? Daha yaxşıdır, təbii. Qazansın ki, sənətçi pul qazananda daha özünü həss eləyə bilir sənətinə. Yəni, belə deyim, aktyor səhnədə və yaxud kamera önündə evdə xaladenlikini düşünsə, evinə alacağı yeməyi düşünsə, oyuna girə bilməz ki, oynaya bilməz ki. Gələk
Allah hamıya yetirsin hamının. Bəzi aktörler həm də aparıcılıq edir. Elə bir fikrim var, yoxsa olub səndə elə bir şey? Valla fikrim var, olubdu, var da. İnşallah görək də. Hansı belə maraqlıdır, hansı? Yox, təbii ki aktörlük. Mən həm də senaristəm. Ali təhsilin var sənin? Var, amma aktör təhsilim yoxdur. Yoxdur. Ona görə deyirlər də, əsas yəni institut qurmaq deyil. Təbii ki, istedad. Təhsil həmişə vacib məsələdir, sözü. Hazırdır mı? Bizim diğer bir sürprizimiz de var. Hazırdır. Ha? Haradır kardeş? Geldi oturdun sakitçe. Damla gitarada ne ifa eləyə bilərsən canlı canlı? Ha ha indi. Zümzümə və yaxud da bir gözəl ifa. Kardeşimizin adı nədir? Akşin. Akşin gel geç. Bir tane akşin olardı. Niye ikinci akşini? Ben bilmem akşin. Buraya gel. Akşin, kardeşler müşahit et. Ne okuyardınız Damla? O gelmez bura. Yok. Gelmez. Bir seher orada şey demişim. Çıkar da onu oradan görüm. Gel bura. Gel görüm bura kardeş biraz tez gel. Akşini ayırmak lazımdı o bir akşinle tabii ki. Gel görüm bura. Damla siz de gelin bura. Otur burada plakanda. Sürprizmiş mi? Hediye, sürpriz doludur. Geçek burada. Hediye olak da. Bunun da var o Demirhan. Bu yakınlarda işittim ki bilmesen yeni bir sayfa açırsan sözümden mi kaçırsan ama sen gözleme ki onunla geçen günler yaşanan günlere çatsın ele küstürme mi sanki tezeden barışım sana gönlüme uzatsın. Damlaya suallarım var. Damla xan buyurun, mikrofonu götürüm. Damla, toyda ilk kazandığın məbləğ nə qədər olub? Amma düzünü deyil, ilk dəfə. Vallahi hatırlamıram. Həqiqətən hatırlamıram. Hatırlamırsan? Yox. Şirvanın vaxtı olub, yoxsa? Yox, təbii ki manat vaxtı olub. Amma hatırlamıram. Nə qədər? 100 manat, 50 manat. Niyə utanırsan, deyil də? Vallahi utanmıram. Mən heç çəkinəsi deyiləm əslində mövzulardan. Çünki Allaha qurban olum. Hacı Zeynalabdin Tağıyev belə dünya şöhrəti milyonçu olub, amma belə deyək də, sadə bir peşə ilə sənətinə başlayıb, amma böyük qanararla sonra həyatını milyonçu olaraq davam elətdirib. Nə olsa deyərdim. Hansı pis vərdişlərim var tam səmimi gizlətmədən? Deyim də sizə. Bir dəqiqə, sakit olaq dostlar. Çox gec yatıram. Saat 4-5, bu çox axmaq bir vərdişdir əslində. Sonra... Bəli, yuxudan çox gec saatlarda dururam. Əsəbisən, səbirsizsən, belə şeylər var? Yox, səbirsiz insan deyiləm, yox, qətiyyən. Əsəbi, bəli, o həddə çatanda hər kəs əsəb olur. Amma belə ümumilikdə yox, əsəbi insan deyiləm. Aydın da, Damla özün haqqında 2 dəqiqə, amma ətraflı danış. Atan kim olub, necə bir ailədə doğulmuşsan, hansı məktəbi qurtarmışsan, amma 2 dəqiqə gəlir. 1988 il, fevral ayının 4-ü, Sumqayı şəhərində doğulmuşam, hərbi ailəsində doğulmuşam. Atam polkovnik leytenant olub. Ailədə 3 uşağıq, bacım, qardaşım və mən evin son 5-iyəm. Üçümüz də ailə təhsillik. Anam Evdar xanımdır. Və salam. Bir paltarı neçə dəfə geyinirsən? Bir paltarı. Valla elə geyimim var ki, bir dəfə geyinirəm. Elə geyimlərim də var ki, heç ümumiyyətlə tez-tez geyinirəm. Ayaqqaplarımdır, çantalarımdır. Tez-tez istifadə edirəm yəni. Damla, evlənmək çətindir yoxsa boşanmaq? İkisi də biri-birindən ağırdır.
İkisi de çok çətindir. Çünkü evlenende de seçim doğru olmalıdır, boşananda da seçim doğru olmalıdır. Yani düzgün karar vermelisin. Damla, dama dama göl olar. Bəs damla damla ne olar? Tamam, şaşılar okuyan deyil, ne bileyim. Toyda okuyursam. Bəli. Sonra toyun axırı necə olur? Yani bunlar axıra kadar bir yastığa baş koyular, yoksa boşanmalar olur? Əslində maraqlanmıram sözün açıq, aqibətləri necə olur. Ama onu eşitirəm ki, oğlu olub, biz keçən siz oxumusuz toyumuzu, kızımız olub. Bunu eşitmişəm. Ama boşanma hələ ki rastıma çıxmayıb. Bəs efirdə, canlı efirdə əlinlə işarə edib deyə bilərsən mi? Ağıllı ol. Kimə deyə bilərəm o sözü? Nə bilim, kiməsə deyə bilərsən? Yox, elə tərbiyəsiz deyiləm, Zaur. Çünki elə tərbiyə almamışam. Mənim kimlə nə problemim varsa, mənim kimlə nə belə deyək də, sözüm, söhbətim varsa, telefon var, üz-üzə danışmaq var. Aydındım. Efir varsa ağıllı ol, yox, o tərbiyəsiz deyilər. Damla, axırı dəfə nə vaxt ağlamışam? Və kimin üçün ağlamışam? Nəyə görə ağlamışam? Axırıncı dəfə ağlamışam. Bu yaxın günlərdə olub. Bir klipi izlərkən ağlamışam. Nə üçün? Musiqisi və sözləri mənə toxunub ona görə. Toxunub sənə? Bəli, sözlər mənə hansı çox hansı mahnıdan söhbət gedir? Simgenin axırıncı mahnısı, Üzülmədin mi? Bəli, ona çox üzülmüşəm. Böyüdüyün ev yadına düşəndə körəlirsən və hətta fikirləşirsən, yaxşı ki, o evdən canımı qutardım. O evdə hələ də yaşayıram, gedirəm, gəlirəm. Niyə ki? Axırıncı ata ocağını adam deyərmi ki, pisdir? Xarici görkəminizlə bağlı güzgüdə baxıb demişsiniz ki, filan yerimi plastik əməliyyat etdirəcəyim. Bəli, biraz çəkimin çox olan zamanlarında bəli, istəmişəm artıq pillərdən azad olunmaq üçün. Niyə qaçmırsan? Sonra artıq düşündüm ki, sağlam arıqlaya bilərəmsə, bu mümkündürsə, mən də güclü qadınam, niyə də arıqlamayım? Ondan sonra bəli 10 kilo çəki itirdim. Biraz sonra incanla bir gözəl duetiniz olacaq, amma mən qardaşıma sual vermək istəyirəm. Özün getdin, baxdın qala gecəsində. Qız qaçırtmanın. Sonra qohumlarla, dost tanışla gedib bir yerdə baxmışsan, yoxsa yox? Düzündür. Baxmışam. Baxmışam. Baxanda, öz yerin gələndə özünü necə hiss eləmişsən? Təbii ki, insanların gülməyi, bəyənməyi xoş təsir edir, əlbəttə. Nəsə, rolva baxanda, demirsən, bu yerdə belə oynasam yaxşı olardı, yoxsa? Bəzi yerlərdə təbii ki, olub. Yəni, o hamı da olmalı. Səmən, hansı yeri pis oynamışdın? Mən baxmışam filmə. Pis oynamışam demirəm. Biraz, bəzi, bir-iki yerdə biraz çox yuxardan getmişəm, ola bilər. Yəni, daha tonu biraz aşağı eləmək olardı, bəlkə də. O, WhatsApp-da qızdan şəkil tələb eləyirdin. Aha, bəli. Hə, o səhnələrin birində laf belə biraz, deyəsən, özümü əməlli başda unutmuşam. Hə, o yerdə. Onu yaxşı oynam, sənə yaxşı. Bax, mən onlara burada nefir basəsilə bəyan edirəm ki, hələ ki, bütün kinoteatrlarda qız qaçırtma gedir və gedib baxa bilərsiniz. Təşəkkürümüzü bildirək sponsorlarımıza. Baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti 20 ildir keyfiyyəti ilə xalqımızın rəğbətini qazanmışdır. Və bəyan edim ki, şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. Və bəyan edim ki, Metak boruları çatlamayan, partlamayan, yüksək təzyiqə davamlı borulardır. Təşəkkürümüzü xüsusi sponsorumuz Zinka Mega'ya bildirək. Balıq yağıdır. Tərkibində 750 mg balıq yağı var ki, bu da orqanizmin omega 3 olan günlük tələbatını təmin edir. Zinka Mega balıq yağı 5 milli qaşı formasında qablaşdırılır. Bir dəfəlik istifadə üçün çox rahatdır. Bütün apteklərdən soruşun. İmmuniteti artırır, tərləmənin qarşısını alır. Qaracaya təşəkkürlər. Mağazamızda kampaniya yenə davam edir. Beləliklə, 100 manat dəyərində alış-veriş edən müştərilərə uduşlu lotereya kuponları təqdim olunur. Lotereyada siz sürfələrinizdə bəziyən bir-birindən gözəl, dəyərli hədiyələr olacaq. Təqdim edilən bütün hədiyələr kuponlu uduşludur. Qaraca, paylaşacağımız çox şey var. Evrolüksə təşəkkürümüzü bildirək, əz çəkənlərindən yenə də söhbət edəcəyəm. Güclərim 1800 vattan 4000 vata qədərdir. Dəmir mexanizm olması əz çəkənin çox güclüdür, davamlılığı edir. Komplektdə 3 müxtəlif ölçülü kəsici, 1 ədəd ehtiyat bıçağı mövcuddur. Əlavə olaraq
ləpə çəkən, tərəvəz doğrayan başlıq əldə edə bilərsiniz. Bütün bunların hamısı Evrolüksdə. Təşəkkürlər Mebel Mərkəzi Deli. Hörmətli tamaşaçılar, Əhməd Rəcəbli küçəsi ilə Ziya Bünyadov prospektinin kəsişməsində yerləşən Edel Mebel mağazasına təşrif buyuram. Hər zövqə uyğun avantgard, modern, klassika, istədiyiniz mebel Edel Mebel'də. Azərbaycanda ən böyük mebel mərkəzlərindən biri olan Edel Mebel sizin ixtiyarınızdadır. Mağazamızda istədiyiniz mebelləri kreditlə əldə edə bilərsiniz. Burada olan mebellər zövq oxşuyur və hər büdcəyə uyğundur. Edel Mebelin əlaqə nömrələri 012 310 05 95 050 505 23 23-dür. Xəzləri Kristina və hər bir kəs bilir ki, 2018-ci ilin ən son modeli bu məkanda ən keyfiyyətli xəzlərlər Kristina'da. Gəlini tuta bilərsiniz, Yunan, İtaliya, Skandinaviya xəz çeşidləri ilə xanımları sevindirən tək bir məkandır. Sədərək Ticarət Mərkəzi Elit Unvermağının 5-ci, 6-cı girişində yerləşir. Bir toxunuşla keyfiyyətə əyinizə qeyinmək imkanı olacaq və Avropanın ən keyfiyyətli xəzlər brendlərini bir araya gətirən unikal məkan məhz Kristina'dır. Təşəkkürümüzü Karela boyalarına bildirək. Keyfiyyətli boya ən əsasdır təmirdə və ustalar da ev sahiblərinə söyləyirlər ki, evi təmir edirsən, mənim altımda, əlimin altında olmalıdır keyfiyyətli boya Karela boyaları. Çünki illərlə solmur, keyfiyyətini itirmir. 10 il evimi təmir etdim, Karela boyadı və o boyadan istifadə olundur. Təmirə söz ola bilməz. Və fasad üçün, daxili məkan üçün və bundan əlavə müxtəlif çeşidli rəngli emulsiyaları, sintetik boyalar, laklar, yapışdıranlar, pas əleyhinə boyalar bu kimi materiallar Karela boyaları tərəfindən sizlərə təqdim olunur. Karela boyaları keyfiyyətimiz fərqimizdir. Farfara təşəkkürümüzü bildirək, Binə Ticarət Mərkəzinin lap elə girişində yerləşir mağazamız. Binə Ticarət Mərkəzinin girişində olan Farfır. 2018-ci ildə Farfırın çılçıraqları ilə eviniz işıqlı olsun. Müxtəlif interyerə uyğun, bu cürə klasik, modern, avantgard çılçıraqlar evinizə daha bir gözəllik verə bilər. Əziz xanımlar, cehiziniz Farfırın çılçıraqlarından olsun. Qaşıq, bıçaq, çəngəl dəsti, qazan dəsti, bu cürə qazanlar, tavalar və yemək dəstləri. Hörmətli tamaşaçılar, bu qabların gözəlliyinə, incəliyinə bir baxın. Zövq oxşayan, ümumiyyətlə, müxtəlif interyerə uyğun bu cürə aksesuarları siz Farfırdan əldə edə bilərsiniz. Təşəkkürümüzü bildirək sıradakı sponsorumuza, Berlinə. Berlində İhsan adında bu cürə şampunlar satışdadır. Saçın uzanmağın, yəni köməkliyi edir, saçın dibini bərkidir və ən əsası da saç tökülən xanımlar, bəylər. Alıb istifadə edə bilərsiniz. Ən gözəl şampunlardır. Bütün şampunların şahıdır. Gözünüz aydın olsun. Əhmətli qəsəbəsində yaşayan sakinlər, Əhmətli qəsəbəsində Sarayeva 18-də yerləşən hal-hazırda Berlin mağazasının qarşısındayam. Bir giriş edim, burada olanlarla sizi yaxından tanış etmək üçün. Bu mağazamız daha böyükdür. Berlin Alman məhsulları Berlin mağazasında yolunuzu gözləyirik. Yeni çeşidlərimizlə tanış olmağa tələsin. Almaniya istehsal etdiyi kapuçinalar, çaylarımız hal-hazırda mağazalarımızda satışdadır və qida məhsullarımız inşallah bu yaxınlarda gələcək. Hal-hazırda bu bölüm xanımlara aid bölümdür. Burada İsananın əl kremləri, üst kremləri, bədən kremləri, bədən losyonları, bədən üçün spreylər, qırışlar üçün kremlər, hər bir şey var. Təşəkkürümüzü bildirək. Geyimə görə kostyum təbii ki, Elad Smoda evindəndir və Emin qardaşımızın rəhbərliyi etdiyi böyük bir komanda gözəl parçalardan gözəl kostyumlar tikilir. Başqa yerə getmirəm, yeganə getdiyim yer və kostyum tikdirdiyim yer Elad Smoda evidir. Ayaqqabı isə hardandır? Ayaqqabı İzabeldəndir. Neftçilər dairəsi ətrafında yerləşir. Gözəl dər ayaqqabılar Türkiyədən gəlir. 50% indirim var mağazamızda. Təşəkkürümüzü bildirək X-Menə. Gözəl geyimlər bəylər üçün, gözəl geyimlər bəylər və xanımlar üçün böründə X-L-dir. Mən isə X-Menə gedirəm gözəl belə paltolar, gödəkçələr, ümumiyyətlə şalvarlar, köynəklər, qalstuklar oradandır. Təşəkkürlər. Və sponsorlarımızdan uşaqların çox sevdiyi nədir?
Oyal məktəb ləvazimatlarıdır. Hamı istəyir ki, oyalı məktəb ləvazimatlarını uşaqlarına alsın. Bax, budur. Oyal mağazalarına gedə bilərsiniz, oyal məktəb ləvazimatlarını ala bilərsiniz. Məktəbli arzusudur, keyfiyyətlidir. Dəftər, qələm, flomaster, plastilin nə istəsəniz oyaldan. Buyursun, Damla xanım. Duet ortağı ilə bizi bugün tanış etdi, amma indi ifasını biraz sonra eşidəcəyik. Əhsən deyəcəyik, yoxsa necə, bütün bunların hamısı biraz sonra. Qaraşdan çox da həyəcanlanma. Canlı efirdə indi hamı baxır, bilirəm. Oxsun, görək ki, necə alınır. Bu yerdə İnstagram səhifəsi. Zaur Kamal, bitişik hərflərlə yazırsınız, bizi İnstagramdan izləyirsiniz. Zaur Kamal, bu cürə. Başkası yalan, yalan, başkası yalan.
Kapıyızdan geçmişsem, biliyordum su içmişsem.
Gəlin əyləşin. Damla, hər dəfə müğənnilərə şeir yazırıq. Sənə də bir şeirim var. Aha. Olub sənə yazdığım şeirlərdən birini... Demişəm. Sen pis şiir yazmazsan. Ha? Sen pis şiir yazmazsan. Ha, neler olmuş bu sənətdə? Biz bilirik, çoxu bilmir. Damla burnu kəsirib, indi yaxşı qoxu bilmir. Deyir, mənə fərqi yoxdur. Ya gündüz, gecə oxuyum. Burnumu kəsirmişəm, burnumda necə oxuyum? Damla özünü tutubdu. Pullu toylara yolu var. Deyir, mənim kaşlokumda, yəni cüzdanımda. 107'nin pulu var. Deyir, mən ərə getsəm də, öz əlim başım olacaq. Məni hansı oğlan alsa, cehizim maşınım olacaq. Mən cehiz maşın aparacağım, yoxsa oğlan maşın alacağım? Da, sən cehiz maşın aparacaqsan. Cehiz oğlan gətirir, qız aparır da cehiz. Vallahi nə bilim, indi bəzən qayda qanunlar dəyişir. Bax, indi qız evi də bir də görsə oğlana maşını alır, ev alır. Sən belə... hansını xoşlayırsan? Öz ayaqları üstünə dayanan bir xanım olaraq. Hı-hı. Təbii ki, istəyirəm ki, həyatımdakı kişi məndən güclü olsun. İstər mənəvi cəhətdən, istər xarakter baxımından, istər də ki, əgər o gəlib mənim evimdə qalacaqsa. Demək ki, həyatımdakı insan zəif bir insandır. İstəmirsiniz? Yox. Zəif bir maddiyyatdan söhbət getmir. Özünü hörmət edən, dəyər verən, öz, mən heç kimi qınamıram yəni bu mövzuda. Yəni, mənim şəxsi fikrimdə. Yetimin biri kasıbdır. Nə olar sən də onun yanında dad ona dayaq olasan? Yetimin biri kasıbın biri başqa bir şeydir. Amma mənə elə kasıb elə mərd olur. Kasıb heç vaxt gedib qızın evində qalmaz. Qalmaz. Heç vaxt qalmaz, yox, qalmaz. Peki, istəyirsən, sən indi gedəcəksən, ona kiraya qalmayacaqsan ki? Deyəcəksən, gəl mənim evimdə qal. Zaur, az öncə dedim, ağıllı qadınam mən. Heç vaxt... Elə şey etməzsən. Yəni, nə məcburdur ki, o şəkildə ailə həyatı qurmaq? Yəni, mənim nəyə ehtiyacım var? Allaha şükür olsun. Olan ailə qururlar ki, evlad olsun, evladım var. Ağıllıdır, istəyirsən, amma kasıbdır, kiraya qalır. Zaur, şükürlər olsun ki, elə bir ölkədə yaşayırıq ki, indi hipoteka da var, kredit də var, hər şey də var. Yəni, bütün imkanlar var. İmkanın ola-ola onu hipotekaya salarsan, 25 il. Sonra da krediti bir yerdə. Amma sonra bir yerdə bir yenə də eyni şey olacaq. Amma özünü, yəni yenə deyirəm, valla indi deyəcəklər ki, bilirəm, sabah jurnalistlər bunu fərqli şəkildə qələmə alacaqlar ki, damla deyir ki, mən kasıba ərə get, kasıba ərə getmərəm demədim. Yəni mən o cür düşünürəm ki, o qürursuz insanla mən ailə qurmaram ki, sabah gəlsin mənim evimdə qalsın. O deyirsiz kasıb, kasıb mərd olur. Kasıbın qüruru, kasıbə çox gəlir. Xanım, yəni bu kasıb heç nəyi yoxdur. Bir dənə yəni kirayə qaldığı evdir, işi var, gücü var. Səni də istəyir. Deyir, gidək kiraya qal, mənim evimdə qalmazsan sən də, təbii. Bəndə neyi necəm, bunun axırı necə olar, onu mənə cavab ver də. Zar, bu biraz uzun mövzu, bunu düşünmək lazımdır. Qaldın ki, suyun arasında, bilmədin, o tərəfə atlanasan bu tərəfə. Gəl, belə eləyək, indi tanınmış müğənnilərin nələrini verəcəyik, şəkillərini təqdim edəcəyik. Bəli. Şəkillərini görən kimi həmin müğənninin mahnısını oxuyacaqsan. Mənim gözüm üstə. Bilirsən hamısının repertuarını? Bildiklərim, bilmədiyim də olsa deyəcəm ki, bilmirəm. Musiqisiz filansız sakin. Bəli. Sən bura söhbət eləməyə gəlmişsən, Sarı. Sən nənəm mən. Nə söhbət eləyirsiniz? Qarı ilə Sarı nə söhbət eləyir? Öz iş məsələsi. Nə işsə? Gedin evdə çöldə söhbət, efirdə olmaz. Gəl sazını... Sən orada niyə söhbət sazı... eləyirsən? Biz efirə aparırıq. Efir gedir. Təşəkkürümüzü Metak şirkətinə bildirək. Partlamır, çartlamır, yüksək təzyiqə, davamlıdır, yüksək tonajlı maşınlar da üstündən keçsə, bir balaca belə deyək formasını dəyişə bilər, amma qırılmaz, belə deyək əzilməz. Metak şirkəti 20 ildir fəaliyyət göstərir. Şirkətin istehsal etdiyi bütün məhsullara 50 zəmanət verir. Metak reklam deyil, sözün düzünü söylüyür. Zinkamega balıq yağlarını apteklərdən ala bilərsiniz. Uşaqlar üçün gözəldir, immuniteti artırır, tərləmənin qarşısını alır. Hamilə qadınlar da, yaşlı insanlar da alıb istifadə edə bilər. Tərkibində 750 mg balıq yağı var. Karacada yenə də kampaniya davam edir. 100 manatlıq alış-veriş edən kəsə
kupon təqdim olacaq. Uduşlu kupon. Bu kuponlarla da siz süfrənizi oranın, yəni aldığınız hədiyələrlə bəziyə biləcəksiniz. Yeraliksdə çəkənlər tərkibi, yəni də gücü 1800 wattdan 4000 watta qədərdir. Güclüdür və hər bir kəs istər ki, evində bu cürə məşə texnikaları olaraq Yeraliksin əz çəkənləri olsun. Keyfiyyətlidir. Əlavə olaraq ləpə çəkən, tərəvəz doğrayan başlıq da əldə edə biləcəksiniz. Evini yeniyənlərə şad xəbər, başqa yerə getməyin. Axtarırsınız yataq otağı harda, qonaq otağı harda, uşaq otağı harda. Bütün bunların hamısı 6 mərtəbədən ibarət Edel Mebel mağazasında 40 tanınmış firma ən öndə gedən avantgard, sonra klassika, modern üslubda təbii ki, mebel dəstlərini evdə edən ala bilərsiniz. Kristina Xəz Qaleriyası 18-ci il gəlməmiş gözəl xəzərləri. Əziz xanımlar, sizin ürəyiniz olan xəzərləri mağazaya gətirdi. Taybataya açıqdır, qaplarını, üzünü açır siz xanımların. Siz sadəcə yoldaşınızı götürün və yaxud da özünüz, öz rəfiqənizlə gedə bilərsiniz. İstədiyiniz xəzərləri bu məkandan, Kristinadan ala bilərsiniz. Skandinaviya, Yunan, İtaliya xəz çeşidləridir. Karella boyaları illərlə su olmur, keyfiyyətini itirmir. 15 il təbii ki, əlinizi vurmayacaqsınız evin təmirinə, çünki keyfiyyətli boyadan istifadə etmişsiniz. Onun adı Karella boyasıdır. Başqa boyalara yox, sadəcə olaraq Karella boyalarına mən buradan söyləyərdim ki, tam zəmanət verilir və sözün də üzərində dayanıram ki, o boyalardan istifadə edən kəslər çox məmnun qalacaqlar. Farfır Qaleriya Binə Ticarət Mərkəzinin girişində yerləşir. Oradan da mənim üçün gözəl bir yeni il hədiyəsi verdilər. Rəhbəriyə buradan İmam Əlmədə təşəkkürümüzü bildiririk. Nə gözəl çırçıraqlar, valla evinizi daha da işıqlandıracaq. 2018-ci ildə eviniz Farfırın çılçıraqları ilə işıqlansın. Yemək dəstləri, çay dəstləri, harada Farfırda. Təşəkkürümüzü Berlinə bildirək. Berlindən mən keçən dəfə də getdim və hər dəfə gedəndə bir kampaniyanı söyləyirəm. Bu dəfə də kampaniya var. 30% indirim. Harada? Berlində. Berlinin yeni bir mağazası da açıldı. Xətai metrosunun çıxışı Süleyman Vəzirov 22-də. Gəlmişəm mağaza ilə sizi yaxından tanış etməyə. Əsl Alman keyfiyyətli məhsullar Berlin mağazasında. Burada hər cür uşaqlar üçün təmizlik vasitələri mövcuddur. Kafein tərkibli şampun bütün saç tipləri üçündür. Tərkibində kafein saç köklərinin gücləndirməsi və saçın tez uzanmasına yardım edir. Və ən əsası da hər bir kəsin arzuladığı, istədiyi şampundur. Saç tökülməyinin qarşısını alır. Bu bölüm isə sırf xanımlarımız üçün çox vacibdir. Məşhur Dalli firmasının yuyucu vasitələri. Hər dərs mövsümü başlayan kimi Oyal məktəb ləvazimatlarını valideynlər uşaqları üçün alırlar. Çünki keyfiyyətli məktəb ləvazimatlarını satışa çıxardıb. Su qabı, yemək qabı, bundan əlavə olaraq flomasterlər, plastilinlər, çantalar. Amma alanda Oyalın yazısı hökmən üzərində olsun. Başqa malla bəlkə belə deyək, o adla satışa çıxarda bilərlər. Amma ən keyfiyyətlisi məktəblisi arzusu olaraq Oyalı biz söylüyürük. Biz bildiririk ki, əziz valideynlər övladlarınız üçün Oyal məktəb ləvazimatları alın. Təşəkkürlər bütün sponsorlarımıza. Verin, rejissoru verin. Şəkillər. Ay, ay, ay. Aha. Yollarına gizli gizli baxıb ağlaram. Şəklin ürəyimdə büküb saxlaram. Gecə gündüz dəniz kimi coşub çağlaram. Canım söylə, haradasan... Qədir Məmmədov. Keçid edək o birisi ifaya, ifasının ifasına. Elə harayı çəkdim, səsim gəlmədi. Bircə yol sevinib, üzüm gülmədi. Ürəyim daş oldu, dinə bilmədim. Könül Kərimova. Növbəti. Kərimova, Xumar İttifaq qızı. Ya mən öldür qurta, ya da ki yaşat məni. Sən yoxsan deyə gülüm, yaşatmur həyat məni. Xumar Qədimova. Afərin, üçünü də oxudum. Keçək. Röya. Səninəm
geçse de bil ki yalnız senin hem benden uzak düşsen de sensen beni düşünen ömrümün en güzel şirin nağmesi senin hem. Rüya Hanım. Şemlem Tovuzlu. Kırıldı bir kere yüreğim. Söz vermişim ki sevmeyim. Ben bu hayatı neyleyim? Boş ver gitsin. Şemlem Tovuzlu. Nasper Han. Nasper Han geri dönmeleyim. Derdimi bölenim. Üşüyür sen hasretli ellerim. Ağlıyor gözlerim. Sızlıyor yüreğim. İçimde kan ağlıyor bu dertlerim. Nasper Han'ın dostları var. Keçid edək. Hələ yaxşı gedirsən ha. Qoca çınar bilirdi qoca çınar bilirdi yalnız çınar bilirdi mənim sirrimim. Qoca çınar bilirdi qoca çınar bilirdi bir də dostum bilirdi mənim sirrimim. Ədalət Şükürov. Brinyata Daşova. Bir dəqiqə sakit olun dostlar. Yox, bilirəm əslində çox mahnılarım verirəm Brilyan xanımın. Sadəcə onun repertuarında sevdiyim bir mahnı ifa etmək istəyirəm. Mən sənsiz hər zaman xəyallarımda yaşadım inan. Sən yoxsan sevgilim yalnız mənim bu sevgidən yanan. Mən sənsiz hər zaman o xoş günlə sözünle dönerim sana sevgi bitmez yine. Seyyad Elizade. Beyaz geceler, beyaz geceler. Danıştım yüreğden dünyalar kadar. Beyaz geceler, beyaz geceler. Sırdaş oldu bize beyaz geceler. Sonra bu kimdi? Kazimova. Ben bir bahar sevgisinden ayrı düşen güle döndüm. Sen bilmeden sensizliğin hasretinden küle döndüm. Belki bir gün ayrılıktan uzak düşen sevgi geldi. Bu intizar, bu kederi ben unutup sana döndüm. Aygül Hanım Kazımova, son söz. Mehmet Bağır Bağırzade. Naz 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 o kadar etmez. Naz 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 bana gel gitme naz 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 bu kadar etme naz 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 bana gel gitme naz. Ne var? Teymur Emrah. Hal aldı sana. Teymur Emrah da de orada yoktu ben diyorum. Geceler bulağı başı onun zümzümesidir. Gecelerin sırdaşı, gecelerin sırdaşı. Sırlarla doludur. Geceler bulağı başı, onun zümzümesidir.
gecelerin sırdaşı. Gecelerin sırdaşı. Valla bravo. Bir on müğənni oldu. Hamısını oxudu. Aferin. Aferin sənə valla. Də yəni bəzi müğənni olardı ki bir dəqiqə. Bəzi müğənni olardı ki heç oxumazdı. Bilmirəm, nə bilmirəm. Gördün mü? Yox, yox, yox. Sevərək ifa etdim. Onlar eyni səhnə. Mən ona görə alından öpdüm. Eyni səhnəni paylaşırıq. Onlar yaşca da məndən böyük olsalar da, kiçik də olsalar da, hətta ədavətim olduğu müğənni olsa belə, mən heç bir zaman çəkinmədən ifa edərdim, yenə də etdim. Sevərək də ifa edirəm və edəcəm də hər zaman. O müğənnilərin hansının arasında bir soyuqluğunuz var? Vallahi hamısından da əladır. Yalanla bilirəm. Allah haqqı, kimdən problemim var ki? Niyə Şəbnəmlə bir efir paylaşmaq istəmirsiniz? Yox, Zaur. Şəbnəm xanım o gün də toyda maşallah vur çatdasın oynayırıq da deyil. Toyda istəmirsiniz bərabər çıxmaq. Bəy ifaçıyla daha maraqlı olar yəni. Səhnə. Niyə? Səndə də problem yoxsa ondadır? Qətiyyən, heç birimizdə elə bir problem ola bilməz. Sadəcə olaraq hər zaman deyirəm ki, bir xanım olanda bir kişi müğənni olsun ki, daha maraqlı olsun ifa baxımından. Aha. Bir dəfə ikincisi çağıracağam Şəbnəm Tovuzlu və Damla. İstəyirsiniz? Qismət. Görürsən, bu istəmir, ha. Niyə də yox? Zaur, niyə də yox? Gəl bir gözəl ifa oxu. Nə oxuyardın Damla? Nə istəyirsən oxumaq? Tək özüvə bir dənə ifa verək. Gözəl bir ifa təqdim edəsən. Ümumiyyətlə belə deyək ki, YouTube-da ən çox dinlənilən və yaxud da səndən ən çox istənilən hansı mahnıdır? Son günlər bu yaxınlardan istəyirlər məndən. Son günlər bu mahnını hər kəs hətta məndən bərabər əzbər oxuyur. Gəlsin o ifa. Dostlar, hazırdır mahnın adı nədir? Adı nədir mahnın? Bu yaxınlarda bəs deyirdin, ölərəm sənsiz. Oxudun da bayaq onu, xırda oxudun. Bəli, azacıq oxudum. Yəni, daha çox dedin, YouTube-da an çox dinlənilən, istənilən. Yaxşı, gəl oxu elə o mahnını yenə. Gəlsin ifa. Keç ora, zəhmət olmasa. Aha. İşittim ki biriyle sen yeni bir sayfa açırsan, unutun ehdini peymanını bir yolunu öz özünden mi kaçırsan, sen ele zemmeliyirsen ki o insanla çatacaksan mı murada, ben bu arzularımla bu hayalımla niye bes koydum? Sen ele zemmeliyirsen ki o insanla çatacaksan mı burada, beni bu arzularımla bu hayalımla niye bes koydun arada? Bes deyirdin ölerim sensiz, dedim ki bilmey olmaz azizim, indi gördün ki ben söz demək olmam, küsü belirsən elə bil körpə uşaq.
uşaqsan. Ama sen gözleme ki yolla geçen günler, yaşanan günlere çatsın. Ele küstürmem sen ki tezeden barışım, sana gönlüm el uzatsın. Ama sen gözleme ki yolla geçen günler, yaşanan günlere çatsın. Ele küstürmem sen ki tezeden barışım, sana gönlüm bestirdim ölerim sensiz. Dedim ki bilmey olmaz azizim. Şimdi gördüm ki ben beğendim. Ölenle ölmey olmaz azizim. Bestirdim ölerim sensiz. Dedim ki bilmey olmaz azizim. Sen en güzel ifalarından biri de la budu. Vallahi sevilen ifa. Nicat, sana suallarım olacak kardeş. O müsabakadan sonra yoksan kardeş. Niye? Düzgün yol gösterenin yoktu, pulun yoktu, yoksa kabağa çekenin yoktu kardeş. Zahar Bey, müsabakadan sonra müəyyən səbəblər oldu. Ne? Yani efirde deyilen bir şeyler değil ama özümde de səhlənkarlıqlar var biraz. O yüzden... Bankrota düzdür. Düştün, yoksa ne oldu? Yok, başka bir meselelerdi yani. Evlendin? Yok, evlendi o hiç, o öz yerinde. Başka ama ne o... olabilir insan hayatında, ne değişkenliği olabilir? Aile meseleleri. Öyle bir... Aile meseleleri. Yani efirde değilesi bir... Başın ona karıştı. Bəli, bəli. Bir iki yıl başımız ona karıştı. Nicat, korumusan ki bu verişten sonra məşhur olasan. Soruşanda desinler hansı müğənni Damlanın yanındaki oğlan? Olar, ne olmasın ki? Damlaya ne olub ki? Heç ne? Damlanın yanındakı oğlana nəsə olub? Aslında heç ne olmub, yaxşı bir iş olub deyərik. Yəni qəbul edersen onu, onu deyirəm. Burada nə var ki? Burada ne olub? Duet ortağı, burada nə var ki? Bir yani, qəbahət bir, mən düşünürəm ki, qəbahət bir iş yoxdur burada. Hansı prodüserlə işləsən qabağa gedərsən icad? Şamillə. Nicat, təsəvvür elə ki, toydur. Tanımış bir müğənni də toy idarə edir. Əlindən də mikrofonu yerə qoymur. Amma sən doxmaq istəyirsən. Niyə inəyərsən, hansı bir hərəkət edərsən, mikrofonu əlinə alıb oxuyarsan? Əslində elə bir tez-tez olur, elə bir şeylər. Ha. Sadəcə oturub öz yerimi gözləyirəm. Əgər icazə versələr oxuyacam, icazə verməsələr, yəni durub dava eləyəsi deyiləm. Sən bir bununla... böyük kimi... Sən bununla, bu oturmağla, bu səhkinlə heç qabağa gedəməyəcəksən, qardaş. Yəni, ədəb yaxşı şeydir, Zahar bəy. Mən elə bir sənətkarlarımız var ki, bizdən çox böyüklər. Mən onun əlindən mikrofon ala bilmərəm. Yaxşı, bax, 5-də 5 axşam şovusu saat 19:00-da başlayır. Azərbaycanda bir şov yot qabağında dayansın. Reytingli bir şovdur. Yəni, tərif üçün söyləmirəm, bu ünvanlanır sənə. Göz qabağım. Bax, bu efirdə sən ne inə bilərsən? Ya pencəyini çıxardacaqsan, nə bilim bir, ya o səsin qaldıracaqsan, bir vallahi, gecənin içində bu saat məşhur olmaq imkanı verirəm sənə. Ne inə bilərsən ki, deyəcəklər ki, bax o oğlan var idi, 5-də 5-də. Bir gecənin içində Damlanın yanındakı oğlan demeyecekler daha. Vallahi, deyəcəklər ki, o oğlan var ha, o Nicat, gör neyinə, ne inə bilərsən? Sağır bəy, mən idmançı deyilən bir idman hərəkəti göstərəm. İfamla ancaq... kimlərinsə tamaşaçılarımızın yadında qala bilərəm, düşünürəm ki. Nicat, bax, ya indi, ya heç vaxt. Ya indi, ya heç vaxt. Bir də çağırmayacağım, qardaş, səni. Ya nəsə et. Neynə? Nə qədər vaxtımız qaldı, dostlar? Yekunlaşdırırıq, deyəsiz, ha? Bir adi. Neynə, o nə göstərir? Neynəsə, vursun məni. Ha, Şəhriyar, nə deyirsən? Nə?
Sevgi etiraf etsinler. Kimlə? Damlaya deyir, sevgi nə danışır bu? Sənin prodüser nə danışır? Damlaya sevgi etiraf eləsin. Evli ol ola. Ailəsini dağıtma. Şamili tərifləyirsən sən də. Daş düşsün Şamilin başına. Şamil deyil. Şamil o şey. Bu nə edir? Evli döysən neçə uşağın var? İki evladım var. Boş ailə qur ayrılıb yoxsa? Yox, yox. İki evladım var. Nə danışır? Ailə ol ola. Nə sevgi etirafı? Kimdir o? Mən eşitmədim. Şəhriyar xəstə uşaq fikir verməyin. Qaraş, çox sağ ol. Təşəkkürümüzü bildiririk Kənan sənə. İnşallah 25 günə 80 min, 30 günə də bir 100 min olacaq. 100 mini keçməyi. İnşallah və hər bir kəsi tamaşa etməyə. Bütün kinoteatrlarda, qız qasırtma, rollarda Fərda, sonra... Elşən Hacı Babayov. Aha. Kənan Yusif. Kənan. Damla, Sevil Sevinç. Talih Yüzbəyov. Əlibəy Məmmədli. Hazı İsmailov. Halbuki 11-ci adı təkmək. Əlibəy dedin, Əlibəyin bir şeiri var, ha? Varmı şeir? Bir Əlibəydən bir... Çünki bizim artıq məşhur şairimizə çevrildi. Və bugün, belə deyək, dünən idi. Namiq məna da təriflədi. Zarı oğlan qəşəng yazır, qəşəng yazır. Gəlin görək, indi nə deyəcək? Səni yaddaşımdan silərəm, dedim. Sən öl. Özüm ölüm silə bilmədim. Getsən də arxanca gələrəm dedim, biraz işim çıxdı gələ bilmədim. Əyriyə düz dedin zarafat yana, səbr elə, döz dedin zarafat yana, elə bir söz dedin zarafat yana, məni pərt elədin, gülə bilmədim. Göylərə ucaldın, ay tacı oldun, gah da dərdlərimin əlacı oldun. Gah şirin göründün, gah acı oldun, bu nə davranışdı, bilə bilmədim. Bəsdi ağladığım, daha gül dedin, götür ürəyini iki böl dedin, məni sevirsənsə yıxıl öl dedin, nə qədər yıxıldım, ölə bilmədim. Mən ümidi ilə deyirəm, dəyərli televiziya tamaşaçıları, operatörə məni çək. Sağollaşım da, sabaha qədər. Gəl onda salamat qalın. Bir an görməsəydim səni, qəlbən sevməsəydim səni, icran nədir bilməzdim. Niyə sevdin küsüb getdin, indi nədir arzun dərdin, ədsiz artmış kədəri. Pəz açmış bir şətə, zərif ətrinə həyran. Pəz açmış bir şətə, zərif ətrinə heyran. Amı deyər gözəlmə, yaranmasan mehriban. Sevdim səni ilk baharda, eşqimə şahid zaman. Amı deyər gözəlmələr, yaranmasan mehriban. Sevdim səni ilk baharda, eşqimə şahid zaman. Eşqimə şahid zaman. Eşqimə şahid zaman. Eşqimə şahid zaman. Eşqimə şahid zaman.
olmazsa yanmak olmaz. Eşkimizi danmak olmaz. Laf asız oldun ne için? İlk arzular gitti heden. Gel be hakim oldu keder. Açmadan soldun ne için? Tez açmış bir çete, zarif etrine hayran. Tez açmış bir çete, zarif etrine hayran. Ama diğer gözenme, yaranmasam mehriban. Sevdim seni ilkbahardan, eşkime şahit zaman. Ama diğer gözenme, yaranmasam mehriban. Sevdim seni ilkbaharda, eşkime şahit zaman. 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 Thank you.